Yaraşıqlı qız, baxılar son baxılmır. Bir dəfə baxırlar adamla. Dönə deyir, mən kimə deyir, mən kimə, mən də bilirsən, mən kimin qızıyam. Yata, sən sübutun var, mən necə insanam? O, səndə sübutun var? Deyəsən, sən, mən bilirsən kimə? Sən də mənə tanımırsan. Sən də səhə tanımırsan. Biz yavaş danışdın. Sən də mənə tanımırsan, mən kimə? Tanımıram, Allah köməyəm olsun. Gəl düşünərim, mən onun farkında görsədim, mən kimin qızıyam. Allah köməyəm olsun. Geymən olub ki, sən mənə geymə danışırsan. Elə yəni o barədə deyim. Yox, geymən olub ki. Düş, evində sən düşən yerdə mən də düşəcəm. Baxarsan sən gələr. Düşə düşdüyü də. Yox, baxır, işlərə bax. O dediyi sözə görə mən sənə cavab verdirəcəm. Bax, bu kişinin qızı mənəm. Çox sağ ol da, Allah razı olsun. Gəlmiş nərman olsa, yine atamın polis bölməsə, görsədəcəm mən sənə. Mənim problemim başqa. Görsədəcəm mən sənə kimin qızıyam. Xanım, bir dənə savaş. Dedim, görsədəcəm mən sənə, mən kimin qızıyam. Mən də deyəcəm ki, məni tanımaya, tanımaya. Deyəcək, iş verəsən, beləsən, filansan. Xanım, səsindən qalır. Səsin belədir. Səsin belədir. Aydır, hərmət qoyasın onda. Danışığın bilməyən bağlı. Başca da bildik xanım. Yaxşı, Allah köməyə. İş verə, sübutun var, düş görsə. Hə, bağışla, hə, üzrünüzə. Düş görsə. Hə, yaxşı, ayıb. Dedim, düş görsə. Nə o da düşdü yerinizə. İş verən sən. Allah hamd olsun, arabada ölçüdə bir dənə yer tapa bilmirik. Düş götürün qorxusundan. Ağzın başını. Bax ki, belə qız. Avtobusda necəsən? Yaxşı elə məhəbbət açmayan. Saçıq rəh! Bildirsən? Kimin qızısı avtobusda gelirsən? Mənim kimi kimsən misən? Ağzın danışırım bilirsən. Ağzın danışırım bil. Sənin ağzın danışırım bil. Ağzın danışırım bil dedim sənə. Səhibiyyəsiz. Dedim ağzın danışırım bil. Ləhçər. Ləhçər sənsən. Uşaqla dinə gedir. Kimin qızıdır bu? Zəhləm gedən, sən söz verilmir. Sən kimsən mənlə sən? Sən gəl, sən şaş burda. Allah mələ gəl. Kimin qızı da avtobusla gəl. Az yaxşı eləm kimin qızı, mən belə kəpim belə yaxşı istəyir. Qorxdu. Ləçər, ləçər sənin özünsən, danışırma bak, çapdan arqasın. Soğuk bıçağı qarma deşik deşik eləmsən. Dedim də soğuk bıçağı deşik deşik eləmsən. Sən də görmə. Dedim, ay istəyəcəm, kim ağa? Kim ağa? Sən o, səni dağdaram. Aç gözü, cındır sən sən. Aç gözü bax. Yaxşı eləyirəm, düş görsədim kimin qızıya. Düş görsədim. O sən dedin sözünün düşmənə cavab verə. Sən düşməni sən qarşı. Dedim mən sənə. Var yoxu sənə əlməyə qatlanaraq düşərim mən. Sən bu qədər qoşam, sən canımdan qutardım, dəstində hər yox. Ay Allah. Amma elə çıx. Düş yerə sən ölsənə bir dəyəm, saxlar yerdən. Qızlarım da ləçər. Ləksər sənin qızlarındır, sübutun var ha. Haa, sağınla düş bas bayraq. Kür başı var. Kür sənin arvat başı var. Təribi yox, qoy olsun. Təribiyyəsi. Təribiyyə sən görürsün, səni mən görürüm. Getdom da böyələ, mən keçdiyimi də keçdim. Rizvət o. Səviyyəsi, özünə hörmət qoymayan. Bu kimdir, bilir bu kimdir, bəli bildiniz. Burası narkolkalik, bəli bundan qorxan var da narkolkalik. Çıxarı, çıxarı, tıx, dəni sağlamam. Söldələmə qalanım.